Mədəniyyət kanalını izləyirsiniz. Səhər çağı canlı olaraq sizə təqdim olunur. Proqramımızın davamında biz yenidən sözü musiqiyə vermək istəyirik. Bilirsiniz ki, Elvin Fəridli bizimlə bərabərdir, amma bir ifaçımız da var ki, canlı çıxışları ilə bugün sizi salamlayacaqlar. Gülnar Qüdrətli də bizimlə bərabərdir, gözəl ifaçımız. Dəvət edirik studiyamıza və baxaq görək bizim üçün bugün hansı ifaları səsləndirəcəklər. Az öncə burada məşq prosesi gedirdi və bilirəm ki, hər birinizin ürəyinizcə olan bir mahnı olacaq. Buyurun Gülnar xanım. Sabahınız xeyir, xoş gəldiniz. Sabahınız xeyirli olsun. Mən də hər birinizi ürəkdən salamlayıram. Dəyərli doğma televiziyamızın, doğma tamaşaçılarının hər birinin sabahları xeyirli, uğurlu olsun inşallah. Xoş gəlmişsiniz. Çox təşəkkür edirəm. Həqiqətən də ekspromt ifa olacaq. Düşünürəm ki, uğurlu olar. Tamaşaçılarımız üçün də ekspromt olacaq təbii ki. Bəli, iki peşəkar musiqiçi və düşünürəm ki, seçdiyiniz ifa ilə bugün tamaşaçılarımıza gözəl əhval-ruhiyyə yaşada biləcəksiniz. İnşallah, gəlsin. Bağçamın hər yanı heyüzündür bu üzüm. Süfrənəm bu üzümdən sevgiləmə düzüm. Sən sənə yar mənim gündüzüm. Sən sənə yar mənim hər sözüm. Gəl səni gözləyir bu bağlar gəl. Üzümü dərvişə meydirdar gəl. Yolunu gözlərəmə yar gəl. Gəl səni gözləyir bu bağlar gəl. Üzümü dərvişə meydirdar gəl. Yolunu gözlərəmə yar gəl. Bağçanın şöhrəti ey sən salıb hər yana. İşimiz zəhmətimiz düşündür dastana. Buyurun dostlar Azərbaycana. Buyurun dostlar Azərbaycana. Gəl səni gözləyir bu bağlar gəl. Üzümü dərmişə meydirdar gəl. Yolunu gözlərəmə yar gəl. Gəl səni gözləyir bu bağlar gəl. Üzümü dərmişə meydirdar gəl. Yolunu gözlərəmə yar gəl. Bu bağlar gəl. Üzümü dərmişə meydirdar gəl. Yolunu gözlərəmə yar gəl. Gəl səni gözləyir bu bağlar gəl. Üzümü dərmişə meydirdar gəl.